Baş nazirlə parlament fraksiyaları arasında gözlənilən danışıqlar siyasi dairələrdə prezident Putin'in mümkün varisi ilə bağlı müzakirələrə yeni stimul verib. Rusiyanın baş naziri Mikhail Mishustin parlamentin bütün fraksiyaları ilə görüşlər keçirəcəyi xəbəri bu ölkənin siyasi kullarında bomba effekti yaratdı. Çünki son vaxtlara qədər bu cür görüş yalnız prezidentin imtiyazı sayılırdı. Turkustan az musavət koma istinadən xəbər verir ki, Meşustinin sabah Vahid Rusiya fraksiyası ilə görüşü planlaşdırılıb. Daha sonra isə baş nazir Liberal Demokrat partiyasından olan deputatlarla danışıqlar aparacaq. Hökumət başçısının Yernovskinin varisləri ilə kommunistlərdən əvvəl görüşməsi faktı da diqqət çəkib. Bu fakt Yernovskidən sonra zəifləmiş partiyanın nüfuzunu saxlamaq cəhdi kimi qiymətləndirilir. Bildirilir ki, fraksiya liderləri ilə görüşlər Nazirlər Kabinetinin rəhbərinin səlahiyyətlərinin ənənəvi sırf texniki baş nazirlik çərçivəsindən kənara çıxdığını göstərir. Hökumət evində işlədiyi 3 il ərzində Mishustin özünü yüksək peşəkar olduğunu sübut etdi. Onun baş nazirliyi əvvəl COVID-19 ilə bağlı ağır dövrə düşdü. Sonra isə Rusiya iqtisadiatı üçün daha ağır sınaq dövrü sanksiyalar başladı. Üstelik Ukrayna müharibəsində sənayenin qismən hərbi rejimə keçirilməsi zərurəti yarandı. Müharibə edən ordunun bütün təminatı üçün koordinasiya komitəsi nə də Mişustin rəhbərlik edir. Ənənəvi olaraq baş nazir yenidən təyinatı və illi hesabatlara rəfəsində fraksiyalarla danışıqlar aparır. Belə ki, müxalifət deputatları adətən xüsusi və qeyri-populyar nazirləri tənqid etmə imkanı əldə edirlər. Bu dəfə nə kadr qərarları var, nə də baş nazirin hesabatı. Ekspertlərə görə parlament fraksiyaları ilə görüş nəinki prezidentin baş nazirə etimadının artdığını, həm də Məhchusutinin siyasi kommunikasiyaları sayəsində rolunun genişlənməsinə hesablanıb. Bundan əlavə, qubernatorların və regional qanunvericilik məclislərinin payı seçkilərinə az qalıb və partiyaların Hökumətin dəstəyi ilə həll etmək istədikləri maliyyə problemləri də var. Ola bilsin ki, hökumətdə çoxdan gözlənilən kadr dəyişiklikləri ilə bağlı deputatların çoxsaylı sualları olsun. Bir sözlə, Mişustinin bağlı qapılar arxasında fraksiyalarla söhbətlər üçün kifayət qədər mövzudur. Baş nazirlə parlament fraksiyaları arasında gözlənilən danışıqlar siyasi dairələrdə prezident Putin'in mümkün varisi ilə bağlı müzakirələrə yeni stimul verib. Peləççi baş nazirin funksiyalarının genişləndirilməsi həm də Mişustinin bu cür namizədlərin virtual siyasətdə şəxsi reytinqinin artmasına nəlamət kimi qəbul edilib. Amma Mişustinin nüfuzunun həqiqətən də güclənməsi artıq danılmaz faktdır.